Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 8 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Həyətə 2 maşın rahatlıqla daxil olur. Qiyməti 88 min manat. İstilik sistemi də kombidir, evin kombisi də quraşdırılıbdır və hal-hazırda işləkdir. Sol tərəfdən evin arxasına, sağ tərəfdən zirzəmsinə keçid mümkündür. Ev yerləşir Sabunçu rayon Məştağı qəsəbəsində, Natarisa və Mərkəzi yola yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Qiymət 88 min manat. Real alıcıya indirim mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü sondur. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən solda bir yataq otağı. Dəhlizin sonunda solda ikinci otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarlar da quraşdırılıb hazırdır. Evin kombisi də var, işlək vəziyyətdədir. Dəhlizin sonunda sağda üçüncü yataq otağı və girişdə dəhlizdən sağda isə qonaq otağı. 3 əşdadın 6-ya inşa olunub qonaq otağı. Evin qiyməti 88 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Məştağı qəsəbəsində Natarisa və Mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət ev satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 88 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.